Rusiyanın paytaxtı Moskvada son 90 ilin ən isti sentyabr günləri yaşanır. Moskvada termometrlər 25 dərəcəni göstərib ki, ən son belə istiliyin 1925-ci ildə qeydə alındığı açıqlanıb. Hava sürprizi Moskvalı gənclər tərəfindən maraqlı flashmobla qeyd edilib. Minlərlə gənc yastıq döyüşünə çıxıb. Daha ətraflı Moskva büromuzdan Akşin Sabiroğlunun reportajı. Moskvanın Fili istirahat parkında bu il dördüncüsü keçirilən yastıq döyüşü fleşmobunda 10 minə yaxın gənc iştirak edirdi. İnternet şəbəkələri vasitəsilə xəbərləşərək toplanan fleşmob iştirakçıları döyüş öncəsində yastıq və rəngli toz satın aldılar. Bu ilki yastıq savaşında ilk dəfə gənclərə bir-birlərini rəngli tozlarla boyamağa da icazə verilmişdi. Daha sonra iki qarşı qrupa ayrılan fleşmob iştirakçıları start verilməsi ilə birlikdə yastıq döyüşünə başladılar. Yastıqların havada uçuşması ilə birlikdə komandalar bir-birinə qarışdı. Bu il dördüncüsü keçirilən yastıq döyüşünü sentyabrın sonunda belə isti bir yay havasının olmasına həsr etdik. Bu flashmob gənclərə günlük problemlərini bir kənara atıb dincəlmə fürsəti verir. Bir sözlə, tədbir hamının ürəyincədir. Bir-birindən maraqlı müsabiqələr və konsert proqramları da gənclərin ürəyincə idi. Bu döyüşə çoxdan hazırlaşırdım. Havanın günəşli olduğunu görüncə yastığımı alıb bura gəldim. Yastıqla döymədən, üzünü boyamadan buradan heç kimi buraxmayacağım. Yastıq döyüşü heç kimin ciddi xəsarət almaması ilə əsl bayram havasında başa çatdı.